Paytaxta apteklərdən oğurluq edərək kütləvi şəkildə talançılıq əməlləri törədən şəxs müəyyən olunaraq saxlanılıb. Bakı şəhər baş polis idarəsinin əməkdaşlarının keçirdiyi əməliyyat-axtarış tədbirləri nəticəsində paytaxtın Nərimanov, Nəsimi və Samal xətai rayonlarında yerləşən apteklərdən uşaq qidaları oğurlayan Bakı şəhər sakini gündüz Əsədpur müəyyən olunub. O, ifadəsində apteklərdən oğurluq etdiyini etiraf edib saxlanılan şəxs məhsul uşaq qidaları oğurlamasını onunla əsaslandırıb ki, karantin şəraitində aptek sahibləri şikayətçi olmayacaq, düşünəcəklər ki, onun evində az yaşlı uşağın acı olmasına görə bu addımı atıb. Ancaq özləmə məhsul mağazaları və paltax küçələrində dolaşaraq oğurluq edən gündüz Əsəd Bursubaydır. O uşaq qidalarda müxtəlif şəxslərə sataraq əldə etdiyi pulla öz istifadəsi üçün şəxsiyyəti istintaq tərəfindən araşdırılan mənbələrdən narkotik vasitələr əldə edib. Paytaxtın e, Nəsimi, Nəriman və Yasamal rayonları ərazisində özöməxsus mafedillər qırmızı rəngdə asatcının başqa qaçır olanan yerdə apteklərdə oğurluq eləmişəm. Oğurluq elədiyim oğradığım yeməyi aparıb uşağın yeməyi götürüb O 2 azaynə satıb və narkotikə vermişəm. Ondan çox oldu demişəm. Qeyd edək ki, saxlanılan şəxs şübəni yayındırmaq üçün müxtəlif vaxtlarda mopedin konstruksiyasına dəyişikliklər etməklə rəngləyib. Onun barəsində Cinayət Məcəlləsinin oğurluq və soyğunçuluq maddələri ilə cinayət işi açılıb. Şübhəli şəxsin ətrafında əməliyyat axtarış, əməliyyat istintaq tədbirləri davam etdirilir. Gündüz Əsədpurun əməllərindən zərər çəkən digər şəxslər varsa, 102 zəng mərkəzinə müraciət edə və ya Bakı şəhər başpolis idarəsinin 590 68 81 nömrəsi ilə əlaqə saxlaya bilərlər.